Bu dəfə bilinçikli tort hazırladım. Bu reseptlə düşünürəm ki, hər kəsdə bilinçik ideal formada alınacaq. Dondurma ləzzətində tort alındı. Yumurtanı, şəkəri, duzu qarışdırıb üzərinə südü əlavə edib qarışdırdım. Bunu əlavə edib qarışdırıb duru yağ və qaynar suyu da əlavə edib qarışdırıb süzgəcdən keçirib kənara qoydum. Krem üçün qatılaşdırılmış süd və qaymaqdan istifadə etdim. 20 dəqiqə sonra bilincikləri bişirməyə başladım. Tavaya yağ çəkməyə ehtiyacı yoxdur. Tavanı yaxşıca qızdırın, yapışmayan tavada bişirin. Hər birin bu qaydada hazırlayıb tortu yığmağa başladım. Mən meyvə olaraq kivi və banandan istifadə etdim. Əgər istəsəniz sadəcə banandan da istifadə edə bilərsiniz. İlk qat üçün 2 bilincikdən istifadə etdim. Daha sonra krem çəkib meyvədən əlavə etdim. Daha sonra gördüyünüz formada bilincikləri rulon formasında edib yığdım. Üst qata krem və meyvə əlavə edib bilinciklə bağladım. Çə formasını verib bir gün soyuducuda gözlətdim. Vəssalam. Dadlı reseptlər üçün izləmədə qal.